İyulun 29-unda Xaçmaz rayonunda deputat Eldəniz Səlimovun sərxoş vəziyyətdə Xaçmaz rayon polis idarəsinin qeydiyyat və şəxsiyyət vəsqəsi bölməsinin əməkdaşı polis baş leytinantı Mirzəyev Zaur Cavanşıroğlunu döyərək ona xəsarət yetirməsi faktının təfərrüatları məlum olub. Belə ki, hadisə Nabranda yox, Xaçmaz Xudat yolunda Eldəniz Vəliyevə məxsus olan İAŞ obyektində baş verib. Həmin kafeni Eldəniz Səlimovun xalası qızının yoldaşı Əfəndiyev Çingiz Nizamioğlu işlətsə də, kafe deputatın xalası qızı Əfəndiyeva Zülfiyə Eldar qızının adına qeydiyyatdadır. Hadisənin baş vermə təfərrüatı isə belədir. Bir neçə gün əvvəl polis Zaur Mirzəyev Stari Dvor kafesinə gələrək, kafenin saat gecə 12-dən sonra fəaliyyət göstərməməsini xahiş edib. Bununla bağlı pandemiya qaydalarının pozulduğunu və bunun qanunsuz olduğunu bildirib. Hadisə baş verən gün gecə saat 00:45-də deputat bir neçə dostu ilə bərabər özünə məxsus olan kafedə pivə içərkən deputat seçkiləri vaxtı tanıdığı Zaur Mirzəyevin atasına zəng edib. Oğlunun dərhal onun yanına gəlməsini tələb edib. Zaur Mirzəyev deputatın yanına gəldikdə isə sən heç bilirsən bura kimindir, hansı ixtiyarla gəlib 12-dən sonra işlətmək olmaz demisən deyərək polisi döyməyə başlayıb. Deputatın əlindən güclə qurtulan Zaur Mirzəyev ayıq davranaraq proseslərin səsini yazıb və hazırda səs yazısı sübut kimi təqdim edilib.